Tovuz rayonunda Heydər Əliyev adına Mədəniyyət və İstirahət Parkında 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr edilən tədbir keçirilib. Tədbirdə şəhid övladları, rayonun təhsil müəssisələrinin uşaq fəaliyyət qrupları və rayonun balaca sakinləri iştirak ediblər. Dövlət himnimizin səsləndirilməsindən sonra tədbir açıq elan edilib. Yığıncaqda Tovuz rayonu Abubəyli kənd körpələr evi uşaq bağçasının çıxışı xüsusilə diqqəti cəlb edib. Bağçanın direktoru Nərgiz müəllim fidan balalarla birlikdə Ulu Öndər Heydər Əliyevin heykəli önünə gül dəstələri qoyub ruhunu ehtiramla yad ediblər. Daha sonra ifa etdikləri rəqs nümunələri maraqla qarşılanıb. Qeyd edək ki, bayram yığıncağında rəsmi şəxslərlə yanaşı, rayon ictimaiyyəti də iştirak edib. Tədbirə qatılan şəhid övladlarına hədiyyələr təqdim olunub, onların əyləncəli attraksionlardan istifadəsi təmin edilib.